oğlumdan oğlumun orası yaşıyor. Mən oğlumdan Surtəpədə kirayda yaşayayım. 370 manat pul borçluyuq biz o evi. Bizim işığımızda söndürdü ev sahibi necə gün qaranlıqda şam işığında qaldı. Allah haqqı şam almağa pulumuz da yoxdur. Axırda beşlərimizi də bizim əlimizdən aldı ev sahibi. Qapımı da bağladı. Mənim uşağımdan məni çövür. Yanımızda Surtəpədə park var. Biz səhərə yaxın gedib parkda oturacağım üstündə səhərə. Sulutəpə sakini Sevinc Abbasovanın müalicəyə ehtiyacı var. Şikayətçinin sözlərinə görə onun əsas problemi ayaqlarındadır. Oğlu ilə kirayədə yaşayan Sevinc Abbasova problemi ilə əlaqədar olaraq dəfələrlə Binəqədi rayon icra hakimiyyətinə müraciət etsə də ona heç bir köməklik göstərilməyib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Abbasova Sevinc, Musa qızı. Mən xalqıma xəstəliklə bağlı müraciət edirəm. Mənim ayaqlarım xəstədir. Mənim yerimə imkanım yox. Halbuki iş qabiliyyətim yüksək, işləyə bilərəm. Amma neçə yerə müraciət eləmişəm. İstəyir icra başçımız, istəyir sosial fonda. İstəyir Bakıda, mən Bakıda... Sosial yardım alırsınız? Xeyr, heç bir yardım. Dövlətdən heç bir yardım almam. İcra başçının yanına getmişsiniz? İcra başçının məktubla da müraciət elədik. Bizim fonda pul yoxdur deyə cəbəmə cavab verir. Heç də eləmədilər məndən. Get gəl əsallar, mən də gedib gəlmək imkanım yoxdur. Heç bir şey eləyə bilmirəm. Oğlum körpədə 13 yaşı var. Özümüz Sulutəpədə yaşayırıq, kirayədə yaşayırıq. Hansı icra hakimiyyətinə getmişdiniz? Binəqədi rayon icra hakimiyyətinə getdik. İcra başçısının müavini Aygün xanımın qəbulunda oldu. Sizə yardım edəcək, yardım edəcək dərdən neçə gündən sonra 20 manat pulla bizə yardım edin. Mən 20 manat... Hələ bir müavin məsləhət elədi ki, sən uşağını internata yerləşdirə bilərik. Mən nəyə görə, hansısa dövlətimin tökün məsələ, gücünü mən bilirəm ki, məni sağlatmaq imkanı, mənə kömək eləyim imkanı var. Mən istəmərəm ki, mənim işləmə qabiliyyətim ola-ola. Ayağımın dərdini işləyə bilmək, mənim uşağımın yanılmasını versin hansısa bir internata. Mən istəyirəm ki, uşağımın uğruna baxam, sevinəm, məktəbə gedəm. Gözəl oxuyan uşaqdır, qabiliyyətlidir uşaqdır. Müəllim mənə deyir ki, uşağın falan uğuru var, valideyn kimi məktəbə gedir, mən gedə bilmirəm. O uşağın özü də pis yola gedir, o əsgərdir. Mənim uşağımın da haqqı var bu torpaqda. Onun heç olmasa 100% olmasa 50% onun haqqını istəyirəm. Özümə görə istəmirəm. Heç olmasa uşağımın yaşamağından ötürü mənim özümü yaşamağım lazımdır. Bax, o yaşamağıma da görə xalqa müraciət edirəm ki, heç olmasa mənim ayağımı sağalmanı kömək etsin. Mən oğlumdan 13 yaş var. Mən oğlumdan Sultəpədə kirayədə yaşayıram. 370 manat pul borçluyuq biz o evi. Bizim işığımızda söndürdü ev sahibi neçə gün qaranlıqda şam işığında qaldı. Allah haqqı şam almağa pulumuz da yoxdur. Axırda beşlərimizi də bizim əlimizdən aldı ev sahibi. Qapımı da bağladı. Mənim uşağımdan məni çövür. Yanımızda Sultəpədə park var. Biz səhərə yaxın gedib parkda oturacağım üstündə səhərə aşmışıq. İtlərin üzr istəyirəm, itlərin üzrdən. Bu yaxınlarda Vidadi müəllimin yanında oldum. Sosial müdafiə fondunun müdirinin yanında oldum. Amma bayaq dedim, o yenə təkrarçılıq olsa da deyəcəm ki, o dinləmə qabiliyyəti yoxdur. Danışıq qabiliyyəti olmaqdan da gözəldir. Bunların heç dinləmə qabiliyyəti yoxdur. Mənə deyir, get maaş kartını gəl. Əgər mənim maaş kartım varsa, mən sənə 120 manat dönətir. Ağız açdığımı gedib işləyib 400 manatımı alır. Bir qadın kimi yanına gəlmir. Bir Azərbaycan, həmişə Azərbaycanın qadınının qeyrətini, namusunu, mənliyini Azərbaycan kişi yüksəkdə tutmalı. Mənim qürurum, mənliyim sınır ki, mən sənin kimsinin qabağında gəlib, boynumu əyirim ki, başına dönüm, dadı bəlim onu isə. Sən də deyirsən ki, əş, heç nə olası deyilim onunla. Və nətər azəbə, o kresloda oturan budur kişidirsə, mən adı fəhləsindən nə gözləyim onu. Mən ümidlə getmişdim, dedim, yəqin o düzələr. Dedim ya, mənim bu halımı görən, əgər yaxşı kişi idilərsə, mənim bu halımı görən, hər ay o cibrinin 120 manatı o başqası olsa bəlkə də verər. Amma mən o ümidlə getmişdim, heç nə olmadı. Neçə yer ağız açmışam, Bakıda sosial fotda da olmadı, harada olmuşam, səhə, dərdim hələcə. Dedim, əlilliyə görə qrup açdıram, dedilər, get pul gəl. Mənim pulum varsa, mən sənə nəyə görə ağız açmadım. Mənim uşağım hansısa ayaqqabısı olmamağın dərdinə, məktəbə getmirsə, mən onun günahını kimə yazım. Mən çox xahiş edirəm. Bax, bir ana kimi. Bir valide, bir oğul anası kimi, bir gələcək əsgərinin anası kimi çox xahiş edirəm. Dövlətimlə, xalqımla, xeyirsevər xalqımla. O televizorda, ekranlarda da görür, hansısa xəstəyə iki gün keçmir, yardım əlini uzadan xalqımdır, Azərbaycan xalqımdır.